اللهم صل على محمد وآل محمد. الحمد لله رب العالمين، وصلى الله على سيدنا ونبينا وشفيع قلوبنا وعلة نفوسنا محمد وعلى أهل بيته الطيبين الطاهرين، واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Bir daha aziz Zehra TV emektaşlarını hoş gördük. Hanım Zehra Selamullah Aleyha'nın mübarek adına olan Zehra TV emektaşlarını, orada xidmət göstərən kardeşleri, her növ əziyyət çəkən kardeşleri salamlayırıq. Ve dünyanın her yerinden bu kanalı izleyen tamaşaçılarımızı, izleyicilerimizi salamlayırıq. Ve Allah'a hamd olsun ki, bir daha siz əzizlərin görüşün bize kismet elədi, siz əzizlərin xidmətində durmaq bize lütf elədi. Aziz ve değerli izleyicilerimiz, isterdim bugünkü bize ki vaxt ayrılı bir neçə gün, bu bir neçə gündən fürsətdən istifadə edeyim, siz əzizlərlə Allah'a olan mərifət, Əhl-i Beyt Aleyhisselam'a olan mərifət, Allah'ın möcüzələrinə olan mərifətdən danışaq. Ümumiyyətlə, insan övladını Allah yaradanda onun fitrətində axtarmaq, öyrənmək, araşdırmaq, bilmək bir hissiyatını qoydu. Fətərəllah, fətərənnasə əleyha. Ki Allah Quran-ı Kerimdə İnsanın bir daxilində bir şey fitrət adlandırır. Yəni Allahı axtarmaq, Allaha mərifəti artırmaq, bir varlığın, yaradanın olmasını axtarmaq insanın fitrətindən gələn bir hissdir. Ona görə hətta fikri babından da belə yaradanı tanımaq, yəni əqidə məsələlərində Allah, imamət, nübuvvət, məad, bu məsələlərdə, yəni usul-i din məsələlərində təqlidə, kimdənsə, kiminsə sözünə təqlid eləmək, onun sözündən tutdurmağa icazə verilir. İnsan özü, öz fitrəti ilə və öz araşdırması ilə həmin həqiqətlərə gedib çatmalıdır. Birinci, bu həqiqətlərin önündə mərifət durur. İnsan can atır ki, bir şey çünki insan yaradış baxımından Allah hissi onun daxilində qoyub ki, insan övladı axtarsın. Allaha mərifətini artırsın. Çünki insan övladı yarandı, uşaq vaxtı böyüdü, özün tanıdı, bir yaradanın vücuda gətirəni, onu yaradanın və ətrafında olan hadisələrə baxır və insanları və canlıları görür və özü özündə fikirləşir ki, bunu yaradan bir varlıq var, bunu vücuda gətirən bir varlıq var. Bu varlığı da axtarır və nəticə çatanda görür ki, hər bir şeyi idarə eləyən olduğu kimi bu dünyanı idarə eləyən də bir varlıq var və varlığın adı Allah. Ona görə əqidə elmində misal çəkirlər, bir nəfər Allahı inkar eləyir, yəni varlığın yaradanın olmasını inkar edir və bir dəyirmançı bir şəxsin yanına gəlir və ona deyir ki, mənə necə sübut edə bilərsən ki, Allah var, Allahın vücudunu necə sübut edə bilərsən? Bu cür misal çəkirlər, o çərxi işlədir və dayanır, görür ki, çərx dayandı. Deyir, necə sübut edə bilərsən? Deyir, əgər çərx ki, mənim idarəmlə, mənim işlətməyimlə işlənir və mənim buraxmaqla dayanırsa, bu boyda kainatı idarə edən bir şəxs yoxdur. Əlbəttə ki, bu kainatı yaradan və onu idarə edən və onun nizamda saxlayan bir şəxs. Həmin tanımağa mərifət deyil. Həmin mərifəti insan özü və müqəddəs şəxslər ki var, Əhl-i Beyt Əleyhisselam, onların vasitəsi ilə kəsb eləməlidir. Onların kəlamları ilə həmin mərifəti özündə artırmalıdır. Çünki Allaha olan xüsusən yaradır, yaradana Allah'a olan mərifət elə bir mərifətdir ki, insanın
yudrikuhul ugul ve la tubellighuhul ahbar ki Allah'ı vəsf edən Əhl-i Beyt aleyhisselam belə bir söz deyir ki, Allah elə bir varlıqdır ki, onu nə bəsərlər, nə gözlər onu canlandıra bilər, ona bir surət yarada bilər, nə də ki, ona bir xəbərlər onu haqq mərifəti ilə insanlara çatdıra bilər. Ona görə biz Yaradana olan mərifətimizi həmin müqəddəs şəxslər ki var, Allah onların itaətini Quran-ı Kerim'de vacib edib insanlara, həmin şəxslərdən əxsinə bəlidir. Və biz özümüz əziz, dəyərli izləyicilərimizə müraciət edirik ki, öz övladların, öz uşaqların, Əhl-i Beytin kəlamları ilə ki, tərbiyə eləsinlər. Əhl-i Beyt əleyhissəlamın hədislərin rivayətlərdə var ki, əllimə övladəkum bi əhadisənə, öz övladlarınızı bizim hədislərimizlə tərbiyə eləyin. Bizim hədislərimizi öz övladlarınıza öyrədin. Fe inne əhadisənə tuhyil qulub. Bizim hədislərimiz qəlbləri dirildər. Bu vədələr, bu həqiqətlər Əhl-i Beyt əleyhissəlamdan gəlmişdir və bizi çatmışdır ki, əks təqdirdə, əgər valideynlər öz övladların Allah'a olan mərifətin o ilk uşaqlıq dövrləri ilə, Əhl-i Beytin kəlamları ilə, o müqəddəs kəlamları ilə tərbiyə eləməsələr, böyüyəndən sonra o nə cür səhv hərəkət etsən, o övladlarından özlərinə qarşı və digərlərinə qarşı görəcəklər. Bəl qalu inna vəcədnə abaəna əla millətin və inna əla məsvahum muhtədun. Əgər öz övladların Allah'ın haqq mərifətinə Əhl-i Beyt əleyhisselamın buyurduğu sözləri ilə, yani o kəlamlar ki, Əhl-i Beyt haqq mərifəti ilə bir şeyi insanlara başa salanda, bir şeyi əgər bilmək istəsən, onun ən gözəl tərifin, ən gözəl mənasını Əhl-i Beyt verir, bizə imamlarımız verir. Niyə görə onlar ən gözəl, ən düzgün verirlər? Çünki dünyanın yaranma səbəbi olardı. Çünki onlardan zərrə qədər xəta, nöqsan, səhv insanlara sadır olmaz. Və məsum olduqlarına görə, xəta, səhv onlara mahal olduqlarına görə və Allahın insanların üzərinə Qur'an-ı Kerim'deki dəfələrlə mən bu şəxsləri sizin üzərinizdə höccət qərar verdim. Onlar məsum olduğuna görə ən gözəl yolu onlar bizə göstərdi. Allah Qur'an-ı Kerim'de buyurur: Ya eyyuhellezine amenu ittequllah ve kunu ma'as-sadiqin. Ey iman getiren şahıslar, Allah bir neçe yerde insanlara, yani müminlere, iman getiren şahıslara müraciət edir. Ey iman getiren şahıslar, təqva eləyin Allah'tan. Allah'tan qorxun ve kunu ma'as-sadiqin. Ve sadiqlerle, yani doğru danışanlarla olun. Biz sadiqin sözünün Qur'an-ı Kerim'de neçe yerde çıkalım. Sadiqin sözünün mənasına və kunu mə'əs-sadiqin doğru danışanlarla olun, yəni Əhl-i Beyt əleyhissalam. Allah bizə bunu əmr edir. Çünki Qur'an-ı Kerim'de Əhl-i Beyt əleyhissalamın haqqında nazil olan çox ayələr var ki, biz bunlara işarə edəcəyik. Hətta belə bir mövzu danışacağıq ki, Həzrət Əli əleyhissalamın Qur'an-ı Kerim'de adı gəlibmi? Belə bir inşallah sözümüz olacaq. Əgər öz övladların Əhl-i Beytin kəlamlarıyla və düz tərbiyə eləməyə, Əhl-i Beytin qoyduğu yolları eləməsələr, sonra onlar üçün gec olacaq və öz övladlarının səhv yolda olduğunu başa düşəcəklər. Ki, əks təqdirdə görəcəklər ki, necə Zuxruf surəsinin 22-ci ayəsində Allah buyurur, mən o insanlara, ya Peyğəmbər, o insanlara denən onlar öz ata-babalarının elədiyi səhvlər və batil əqidədə və dində olduğu yoldan getməsinlər. Onlar haqq dini qəbul eləsinlər. Qalu bəl vəcədnə abaəna ələ millətin ki, biz öz ata babamızı biz bir millətdə, yəni bir dində gördük və biz onların diniylə hidayət olunduq, onların diniylə getdik. Ola bilər ata-anası səhv dində, səhv əqidədə olsun. Allah bunu Qur'an-ı Kerim'de bəyənmir və insanlara deyir ki, bu cür olmayın ki, biz onlara düz yolu, düz dini başa salanda onlar bildirirler ki, biz ata-babamızın dinine tabi olacağız. Mərifət vacibdir. Allah'a olan mərifətimiz, her bir şeye olan mərifət, yani o şeyler ki, onlara bilməyin vacibdir, ki, yaradanı bilmək vacibdir, ona mərifətin vacibdir. Qur'an'ı tanımaq,
Kur'an Allah tərəfindən nazil olub, haqdır və Kur'an'da olan her bir şey haqdır. Əhl-i Beyt Aleyhisselam'ın hakkında nazil olan ayələr haqdır. Kur'an'da nə gəlibsə Allah tərəfindən gəlib. Bunları təsdiq eləmək, bunlar mərifətin növbəridir. Bunlar mərifəti aparan çıxardan yollardır. Və həmçinin imaməti təsdiq eləmək, peyğəmbəri təsdiq eləmək, Kur'an'ı ümumiyyətlə nədən danışır onu təsdiq eləmək mərifətdən sayılır. Ümumiyyətlə mərifət sözündə əqidə elmində bəhs olunan bir mövzudur, yəni mərifətullah, Allah'ı tanımaq. Çünki əqidə kitablarının əvvəlinə baxanda, hətta Əhl-i Beyt Əleyhisselamın rivayətlərinə də baxanda birinci mərifətullah. Əmir əl-Müminin buyurur ki, əvvəli din mərifətu. Dinin əvvəli Allah'ı tanımaq. Yəni, əgər bir şəxs deyirsə, dinə daxil olsun. Bismillah elədi, kəlmə-i şəhadətin dedi, müsəlman oldu və Allahın ondan istədiyi din ki, İslam dinidir, o dinə daxil olmaq istəyirsə, gərək birinci Allah'ı tanısın. Allah ondan nə istəyir? Bu dini kim ona göndərib? Bir rivayəti siz əzizlərə oxuyacağım. Şeyh Kuleyni rəhmətullah əleyh Usul Kafidə bu rivayəti gətirib. Kitabı Fəzlül Elm. Elmin fəzilət kitabı. Yəni elm, mərifətin. İnsan bilməlidir. Bəzi vacib olan şeylər var bilinməsi, bəzi var bilinməsi yaxşı olan, yəni fəzilət müstəhəb olan şey. Buyurduğumuz kimi, əqidə elmlərinin əvvəlində ilk bəhs olan mərifətullah, yəni Allahı tanımaq və mövzular onunla başlayır. Bir gün Hazreti Resulullah Medine məscidinə girdi. Muhammed ibn Hasan ve Ali ibn Muhammed. Bu iki tane ravi, her ikisi bu rivayeti nakledirler. En İbrahim ibn Abdülhamid. Mütevar rivayeti, Usulü Kafi'de gelip, Babu sifatil ilim ve fazilih. Ki ilmin sifati ve fazileti. Yani marifetin sifati ve fazileti. En Ebul Hasan Musa aleyhisselam. İmam Kazım aleyhisselamdan buyurur. Dəxələ Resulullah el-Məscidə. Bir gün İmam Kazım aleyhisselam buyurur ki, bir gün Peygamber məscidə daxil oldu. Fəizə cəmaətun qəd ətafu bir rəculin. Peygamber Mədinə məscidinə daxil olanda gördü bir grup insanlar bir kişinin başına toplaşıblar. Peygamber buyurdu, ma haza, bu nədir, nə olub burada, niyə bunlar bu kişinin başına cəm olublar? Fəqilə əllamətun. Ki, Peygamber'e buyurdular ki, bu şəxs əllamədir, çox biləndir. Əllamə, yani elm sözündən, çox biləndir. Qala Resulullah, və mələ əllamə. Peygamber buyurdu, nədə əllamədir, nəyi çox biləndir? Fəqalu ləhu, Peygamber'e buyurdular, ələmun nas bi ənsabil ərəb və vəqaihiha. Ərəblərin nəsəblərinə, yani Ərəb şəcərələrinə, insanların, ata-babaların şəcərələrinə vaqeiyyətdir. Yəni, keçmişi çox bilən bir şəxs. Və əyyamül cahiliyyə, cahiliyyət dövründə bilən şəxslərdəndir. Və əşarul ərəbiyyə, Ərəb şeirlərin çox əzbərləyən və bilən şəxs. Fəqalər Nəbi, Peyğəmbər buyurdu, Zəkə ilmun la yəzurru mən cəhiləh və la yənfə mən alimah. Bu bir elmdir ki, cahiliyyət dönemini bilmək, insanların şəcərələrini bilmək. Bu bir elmdir ki, ona cahil olanın cahil olmaq, yəni onu bilməməyin bir zərəri yoxdur. Və bilməyin də bir mənfəəti yoxdur. Yəni bu elə bir dərəcədə, elə bir mühüm elm deyil ki, onu insan bilməsə zərərdə olsun və ya bilsə çox qazanmış, çox fayda aparmış bir şəxs olsun. Tümmə qalən nəbi, Peyğəmbər buyurdu, innəməl ilmu səlasətun, ilim üç dənədir. Əgər istəyirsən sən mərifətin olsun, ilmin olsun, ilm əhlindən sayılasan, Peyğəmbərin buyurduğu ilim üç qisim. Ayatun muhkəmə, əv fərizətun adilə, əv sünnətun qaimə. Birincisi, ayatun muhkəmə, möhkəm ayələr yəni əqidə, əv fərizətun əxlaq və fiqh. Peyğəmbərin nəzərində elm üstü. Əqidə, əxlaq və fiqh. Bu elmə sahiblənsə, insan
marifet ehlinden sayılır. Ve mâ hilâhumna fehuve fazl. Ama bunlardan başka sayılan ilimler o fazildir. Eğer bir şəxsdə bunlar olsa ve bunlardan əlavə başka ilimler de olsa ona üstünlük ve fazil gətirir. Ama bunlar olmasa, diğer ilimler olsa, Peygamberin bize buyurduğu ilimdir, onun heç bir faydası yok. Allah'a olan mərifət Peygamberin kelamında buyurur ki, bu ilimlerdir ki, eğer insan bu ilimleri oxusa, Allah'a olan mərifəti artar. İmam Aleyhisselam'dan, İmam Baqir Aleyhisselam'dan rivayet görək, İmam Baqir Aleyhisselam bizə Allah'a olan mərifəti necə başa salır? Çünkü dedik ki, mərifət vacib. İnsan gərək Allah'a mərifəti olsun. İmama mərifəti olsun, Peygamberə mərifəti olsun. Allah'ın insanlara vacib elədiyi şeyler ki var, istər ibadet olsun, istər tərk olunmayan bir şeyler olsun, onlara olan mərifət vacib. İmam Əbi Həmzə qal Əli Əbu Cəfər ki, Usulü Kafidən, Kitab-ül Həccə, Həccə kitabın babı mərifətül imam və rədd əleyhi ki, imamı tanımaq və imama qarşı çıxmaq babı. İmamı tanımalısan, əks təqdirdə imamı mərifətin olmasa, tanımasan ki, imamı, indi rivayətdə oxuyacağım ki, imamı tanımaq, Allahı tanımağa bağlıdır. Əgər bir şəxs imamı tanısa, haqqı mərifəti ilə elə bu Allahı tanımaq deməkdir və imama qarşı çıxmaq, elə bil Allaha qarşı çıxmaq. İmam Baqir əleyhissalam buyurur, İnnəma yə'budullah mən yə'budullah. İmam əleyhissalam buyurur ki, Allahı tanıyan şəxslər yalnız Allaha ibadət edir. Allah Qur'an-ı Kerimdə buyurur ki, Və ma xələqtul cinnə vəl ins illa liyə'budun ki, insanlara xitab edərək buyurur ki, insanları və cinləri yalnız və yalnız mənə ibadət edəsinlər deyə yaratmışım. İmam əleyhissalam buyurur, İlla liyə'budun, yalnız ibadət edəsinlər, yəni illa liyə'rifun, yəni tanısınlar. İmam əleyhissalam buyurur ki, gərək birinci Allahı tanısınlar. Allahı tanımaq da biz əhli beyti tanımağa bağlıdır. Əgər kim biz əhli beyti qəbul eləsə, biz əhli beyti tanısa, bu Allahı tanımış şəxs sayılır. İmam əleyhissalam buyurur ki, Allahı tanıyanlar Allaha ibadət edir. Fəəmmâ mən la yə'rifullah, fəinnəmâ yə'buduhu haqqəza. Əgər bir nəfər Allahı tanımasa və ona ibadət eləsə, yəni haqq tanımaqdan məqsəd haqqı mərifət. Bilir, yaradan Allahdır. Yeri göy yaradan Allahdır, xaliqdir. İnsanları o yaradıb, amma əhl-i beytin buyurduğu tanımaq ki var, indi siz əzizləri oxuyacaq. Tanımaq o məqsəd, o cür tanımasa, Allaha ibadət eləsə bu cür kör-körona haqqəza zəlaləm. İmam əleyhissalam buyurur ki, bu şəxs ibadət eləsə də belə Allahı tanımadığına görə zəlalət əhlidir. Qultu, Əbi Həmzə deyir ki, Cuiltu fida, İmam əleyhissalama dedin, canım sənə fəda olsun. Fəmamə ərifətullah, Allahı tanımaq nədir? İmam əleyhissalama dedim ki, Allahı tanımaq nədir? Sən ki, Allahı tanımağı vacib bilirsən, nədir? Qala təsdiqullah əzzə və cəl. Allahı təsdiq edin. Həqiqətən Allah xaliq bəşərdir, bütün yaranmışların sahibidir, yaradanıdır, hər şey onun qudrəti iləndir. Və təsdiqu rəsulih və Allahın rəsulun təsdiq eləmək ki, Peyğəmbəri Allah göndərir və Allah Peyğəmbəri göndərdi, onun itaətin vacib elədi Quranda, ətiullah itaətin vacib elədi. Və müvalatu əliyin və üçüncüsü Allahı tanımaq, əlinin müvalatı, yəni əlini sevmək, əliylə dost olmaq Allahı tanımaq deməkdir. Və ətimamu bihi və bilə əimmətül hüda əleyhissalam. Əliyə və əlinin övladları ki, əimmi ətxardır, imamlardır, onlara ehtimad eləmək, onlara sökənmək, onlara tabi olmaq, onları sevmək Allahı tanımaq sayılır. Vəl-bəraətə, imam sonda buyurur ki, Allahı tanımaq nədir? Vəl-bəraətə iləllah əzzə və cəl min əduvvihim. Onların düşmənlərindən Əli və övlad-ı Əlini qəbul edib, onları təsdiq eləmək Allahı tanımaq deməkdir. Çünki Əli
Övladı Ali Allah'ın Kur'an-ı Kerim'de insanlara gönderdiği höccətdir ki, Kur'an'ın əksər qismi Əhl-i Beytin şənində və onların məqamında nazil olub ki, çox ayələr var Əhl-i Beyt Əleyhisselamın və xüsusən hətta Əhl-i Xilafın, Əhl-i Sünnənin ayələrində var ki, mənbələrində var ki, İbn Əbbasdan nəql edirlər ki, Əlinin haqqında 300-dən çox ayə nazil olub və biz inşallah bəhs edəcəyik ki, Həzrət Əli Əleyhisselam Quran-ı Kerimdə adı gəlib yoxsa yox. Allahı tanımağın sonuncu yolu Əhl-i Beyti qəbul edib və onların düşmənlərindən uzaq durmaqdır. Ha kaza yu'rafullah əzzə və cəl. İmam Əleyhisselam, İmam Baqir Əleyhisselam sonunda buyurur ki, bu cür tanır Allah. Əgər bir şəxs Allahın insanlara vacib elədiyi vacibatı qəbul eləsə, və haramlardan çəkinsə və itaəti vacib olan şəxsləri qəbul eləsə, həmin şəxs Allahı tanıyar və bu cür tanıyandan sonra ibadət eləsə, Allah həmin ibadəti ondan tələb edir və qəbul edir. Çünki Əhl-i Beyt əleyhissalamın mərifəti ibadətin qəbul olunmasında, Allaha bəndəçiliyin qəbul olunmasında şərtdir. Əgər bir şəxs Allahın vacibatın Quran-ı Kerimdə Allahın vacibatını birin qəbul edib, digərini inkar eləsə, ki, və mən ənkərə vahidən, kə mən ənkərə cəmi, kim birin inkar eləsə, elə bil ki, hamısı inkar eləyib. Birin qəbul edib, digərin qəbul eləmək, o, ibadətinin, hətta onun Allah olan mərifətində nöqsan yaradar ki, Allahın bir vacibatını qəbul eləsin, digərin inkar eləsin. Ona görə ibadətin, itaətin, Allahın mərifətin və bəndəçiliyin ümdə meyarı Əli və övladı Əli, yəni Əhl-i Beyt Əleyhisselamın mərifətidir. Onları tanısan, Allahı tanıyacaqsın. Bizə ayrılan vaxt sona çatdı, əziz dəyərli izləyicilərimiz. Bugünkü verilişimizdə qısa şəkildə sizə Allaha və Əhl-i Beyt Əleyhisselamı olan mərifətdən danışdıq. Gələn verilişlərimizdə görüşənə dək. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.